Naxçıvana gəlmişkən, dağların qoynunda yerləşən badamlı su zavoduna dəymamaq xəta olardı yəni. Xoş gəlibsiniz. Ən başımızı giyinib keçdik mətləbə. Hal-hazırda gedirik badamlının doğduğu məkana. Hoşum gəlib çatdıq. Burada ayağımızın zirzibillərini içəri aparmamaq üçün bu gigiyenik zadlardan giyinirik. Aparat salafana əridif yapışdırır ayaqqabıya. Əlimizi hər yerə soxmuşuq, indi prosto burada dezinfeksiya eləməli yox ki, yenə bizi içəri buraxsınlar. Yəni, burada dezinfeksiya etməmiş, qapı açılmır. Qeyd edim ki, içəri həddindən artıq səs-küylü olduğundan yüksəkdən danışmağım sizə qəribə gəlməsin. Demək, burada nənəmizin, babamızın içdiyi bütün badamlılardan var, yəni köhnə. 1965, nə bilim, 75-ci illər, 85-ci illər. Bəlkə düşünürsünüz ki, bu soska filan da, amma gördüyünüz bu böyük qablar, yəni bunlardan istehsal nə olunur, istehsal anını göstərəcək sizə. Hal-hazırda xam malımız gəlir. Yəni, butulkalar bu xam maldan hazırlanır. Ayın oyunları gətirib qoyurlar haba aparatının içinə. Aparat da xam malı qaldırıb tökür habra. Gördüyünüz kimi, yəni buradan da butulkaların istehsalı başlayır. Haru! Bu tolkaların heç birinə insan əli barmağı dəymir. Yəni, tam sütul vəziyyətdə də... Əlim dəydi, elə bir tolkanın saflığına xələl gəldi, o da yığışdırdılar. Üzr istəyirəm. Demək, abda bilə bir şey var ki, əgər hər hansı bir butulkaya müdaxilə olunsa və ya suyu filan azalsa, aparat həmən butulkanı avtomatik kənarlaşdırır. Ata! Məni də apar! O bayaq gördüğü osa bu şeylərdən butulkalar, qablar hazırlanır. Qaqaşamına geta gedir! Yəni, baxın, həblə balaca kapsullar girir haba əhdazın içinə, sonra da böyüyüb çıxırlar. Yəni, elə bir ki, rayona nənəngilə arıq gedib kök qaydırsan. Badamlı suyu tərtəmiz olur, düzdür, amma gördüğü sahabı yerdə filtrasiya olub, daha da tərtəmiz olur. Bu da sxemdir, yəni buradan gəldi, reski çevriləndi, qalxdı, fırlandı, döndü, hamısından keçəndən sonra gəldi və əssalam. Yəni, baxa düşdü özdə, yəni burada hamısı bu filtrasiya bu yekə çənlərdə olur. Sadiq, qaqas həkim də burada, içəm bir dənə sualım verim. Həkim, üzr istəyirəm, mən biraz... Bağırsaqlarımda problem var. Bilirsiniz, yemək yiyəndən sonra biraz gör... A few moments later. Hə, yəni uzun sözün qısası nə məsləhət görürsünüz? Bağışlar, təəssüf ki, mən həkim deyiləm. Suyun təmizliyindən zadından danışmışkən, zavodun yanında yerləşən suyun mənbəyini də sizə göstərim. Və burada əsas özəyimiz suyun mənbəyi. Bulağımız, quyumuz, yəni burada yerləşir. Yəni, bəli millət, budur, badamlının əsil mənbəyi. Gördüyünüz bu yerdə isə lazerdən içkilərin üzərinə istifadə müddəti yazılır. Habra Putulkalan bəy hamamı kimidir? Çimizdirirlər, kisəliyirlər, sonra da habıda geyindirib, keçindirib, yollayırlar. Məllim, onlar biriyini də mən salım. O qədər asan deyil. Narahat olma, ver biriyini mən eləyəcəm. Görün, qaqan nə qarır indi? Alınmır. İmkan vermirik. Məhsulların mumyalanması, streçlənməsi, yəni burada baş verir. Bura isə məhsulların yığıldığı ambardır, həm soyuqdur, həm də gün şüaları keçirmir. Yəni, əsil drakulalıq məkan. Sadiq,
Stəkan gətir, töküm içək. Bu boyda butulkaları. Bundan çimmək olar, içmək yox. Burada badamlı suyunun kimyəvi və mikrobioloji analizləri aparılır. Yəni o bəzi o su filtrlərinin 2 dənə armatur alıb suya taxması deyil. Baxın məsəl üçün 250 min euro. ICP-MS hətta suyun tərkibindəki, yəni urana qədər analiz eləyir. Ona görə də o yalandan o fake analizlərə aldanmayın. Sum qayta manatdan. Burada isə məhsulumuz yüklənir və birbaşa gəlir qapınıza. Hanıba. Belə millət. Belə mi? Yox, bu tısıltılar. Hə, belə millət, burası badamlı zavodu idi. Əgər siz də ailəvizin sağlamlığını düşünürsünüzsə, bizlər sizə badamlı içməyi tövsiyə edirik.